Biz hər qadının sevincinə və kədərinə şərikik, arzularına dua açıq, odur ki, hər birinizi xoş gördük. Xanımlar, arzularınız varsa, demək ki, siz xoşbəxtsiniz. Məqsədiniz varsa, demək ki, siz yaşayırsınız, yaşam mübarizəsindəsiniz. Mübarizə varsa, demək depressiya yoxdur, boş vaxtı yoxdur. Bunlar da həyatdır. İnsanı yaşadan onun arzuları, həyatı keçirmək istədiyi ideyalarıdır ki, hesab edirəm bunun üçün hədsiz hərəkət lazım. Odur ki, hər biriniz uğur üçün savaşa. Səsləyərək, bu həftə arzulara dalıca gedən qəhrəmanlarımız kimlər oldu, bir ona göz ataq. Bu dəfəkə zərif qəhrəmanlarımız. Almaniyada Azərbaycanlı həkim kimi səs salan neçə alman qadına ana sevinci yaşadan Lənkəranlı qızı tanıyacaqsınız. Mamam uşaqlıqda bizə deyirdi ki, mən Lənkəranda tanınıram, siz Azərbaycanda tanınasınız. Qadın üçün məkan, mühit fərq etməz, övlad yolunda, arzu önündə heç bir sədd sayılmaz. Qızım biri 17 yaşında, biri 15 yaşında, ikisi də getdilər Amerikaya. Mənə deyirdi, sizdə ürək var, iki dənə uşaq, qız uşağı, siz necə ürək edib onları Amerikaya göndərdiniz? Ana olduğu zaman yaşadığı ilk hissləri... Mən o hissi biraz fərqli yaşadım. Aparıcı Sevda Güləhmədova anlatacaq. Uşağı götürdüm, qoxladım. Xanımlar, ictimai həyatda fəal olan, ekranlardan üzü tanınan, azdan çoxdan pərəstiş etdiyiniz, həyatları ilə maraqlandığınız insanları çəkməklə gerçək həyatı göstərməkdir məqsədim. Başqalarında daha yaxşıdır. Başqalarında daha rahatdır. Kimi fikirləri silərək, hər kəsin başına hər şey gələ bilər anlamını qəbul edə bilməkdir istəyim. Aparıcı, radioda DJ kimi fəaliyyət göstərən Sevda Güləhmədova ana olduğu zaman yaşadığı ilk hissləri sizinlə paylaşacaq. Çətin olsa belə, qayğıları onu boğsa da, qayğıların çoxluğundan o hisslərini unutsa belə, o heç çox üzdə bunu göstərməyib. Hətta illərlə tanışlığımıza rəğmən, mən onun təkən olduğunu yeni öyrəndim. Demək, əsas olan yaşadıqları üzdə göstərməməkdir. Çətin olsa belə. Çox təəssüf edirəm ki, mən o hissi yaşamadım, yəni biraz fərqli yaşadım. Biraz fərqli yaşadım və mənə bugünə qədər qəribə gəlir ki, necə olur, məsələn, gənc xanımlar belə ürək dolusu o andan danışırlar, uşağı götürdüm, qoxladım, yəni unudulmaz bir an, yəni çox belə müqəddəs bir an. Doğrudan da mən onların səmimiyyətinə inanıram, amma çox təəssüf edirəm ki, yəni eyni şeyləri mən yaşamadım. Bəlkə sadəcə vəziyyət elə gətirdi, bəlkə o zaman beynin başqa bir qədər məsələlərlə qarışıq olduğundan hesab edirəm ki, bunu yaşaya bilmədi. Məndə hər şey çox fərqli idi. Hər şey çox fərqli idi və bugünə qədər də mən ümumiyyətlə öz sevgisini belə nə bilim, hansısa hərəkətlərlə, nəvazişlərlə, belə yumuşaldıcı sözlərlə ifadə edənlərdən deyiləm. Yəni, bunu etiraf eləmək istəyirəm. Özəliklə, oğul anası olduğum üçün düşünürəm ki, bugün o demək deyil ki, uşağı sevgidən məhrum etməlisən. Xeyr, sevgini nümayiş etdirməyin başqa yolları var. Ən azından ünsiyyətdə, tərbiyədə, uşağa həqiqəti söyləməkdə, məsələn, dediyini yerinə yetirməkdə, sözü tutmaqda. Bu da bir sevgi, düşünürəm ki, nümayişidir. Amma ancaq qoxlamaq, qucaqlamaq, daim sığallamaq, bilmirəm, mənə bir qədər yad gəlir. Yəni, bunu edirəm, amma çox nadir edirəm. Yəni, səmimi deyim, mən hesab biləmirəm ki, məhrum edirəm. O bilir və o əmindir ki, mən onu sevirəm. Çünki mən öz sevgimi, yenə deyirəm, maddi şeylərlə yox, məhz mənəvi məsələlərlə, dəfələrlə təsdiqlənmişəm və o baxımdan hansısa bir narahatçılıq, özümdə günahkarlıq hissi yaşamıram, səmimi deyim.
ki, mən faktiki 8 aya yaxın fəaliyyətdə idim və çox aktiv fəaliyyətdə idim. Hər gün 3 saat canlı efir aparırdım. Hətta bu gün də bəzən evladım danışanda, çox danışanda bunu ona bir xüsusiyyət olaraq vurğulayırlar. Mən deyirəm ki, bu mənimlə bağlıdır fəaliyyətimlə. Çünki 8 ay uşaq yəni daim musiqi, daim səs, daim danışıq eşidib bəlkə bununla əlaqələndirirəm. Bilmirəm, şübhəsiz ki, bu ağrını yaşamaq özü bir ilk hadisədir, yəni qadının həyatında. Nəyə görə deyirlər bəzən ikinci hamiləlik daha çətin olur? Çünki xanım artıq nə yaşayacağını bilir, keçirib onu. Amma birincini o dərk eləmək ki, necədir, ümumiyyətlə, nə baş verir. Bir də insan axı müxtəlif yaşda, məsələn, əgər bu hissləri, o duyğuları bir qədər orta yaşlı qadınlar söyləyirlərsə, onlara mən daha çox, yəni ki, onları daha çox anlayıram. Çünki bəlkə də onlar artıq yetişiblər bunun üçün. Amma mən daha gənc yaşda ana oldum. Ana olmaq böyük bir mənəqə ki, bəxşişdir. Bəlkə də bəzi şeyləri daha yaxşı anlamaq üçün bizim bir pedaqoqumuz vardı. O söyləyirdi ki, bəlkə də kişilər o ağrını, o sancını yaşasalar, bəşəriyyətdə ümumiyyətlə müharibələr olmaz deyirdi. Sonra biraz düşünüb dedi, yox, onsuz da olacaqdı. Özü də özünə. Dedim də, bu ziddiyyət var. Yəni, yaş keçir. Amma mən konkret bir qənaətə hələ gəlməmişəm. Nəyə görə? Çünki nəsə fikir söylürsən və dərhal beynində ona zidd başqa bir fikir yaranır. Çünki artıq baxışın genişlənir. Və bugün, məsələn, ana olmaq gözəldirsə, mən ana ola bilməyən insanlarımıza, xanımlarımıza səslənmək istəyirəm. Bəzən çox, belə deyək də, cənfaşanlıq edirlər, hər şeyə əl atırlar. Bəzən boş buraxmaq lazım. Bəzən bunu qəbul eləmək lazım. Yəni, mən uşaqları çox sevirəm, uşaqlarla mənim ünsiyyətim hər zaman çox yaxşı alınır. Amma uşaq həyatda hər şey demək deyil, demək istəyirəm. Yəni, bunu düzgün başa düşsünlər. Məsələn, özünü həlak etmək, ailələr dağılır, depressiyalar yaşanılır. Yəni, bunu ciddi bir faciə kimi qəbul edən xanımlarımız var. Xeyr, xanım özü yaradıcıdır və başqa şeyləri yarada bilər. Yəni, başqa cür lazımlı ola bilər. Özü üçün, cəmiyyət üçün, yəni, ən azından kimsəsiz uşaqlar var. Doğrudan da bu qayğıdan məhrum olmuş körpələr var ki, o sevgini onlara yönəltmək olar. Zamana ehtiyacı var. Yəni, həyatın anlamı uşaqdır. Misal üçün, bugün üçün, yəni bu yaşım üçün mən bunu yanlış düşüncə kimi qəbul edirəm. Yəni, uşaqdırsa bu mütləq fizioloji öz uşağın olmaya da bilər. Bu uşaqlar ola bilər. Yenə deyirəm, mən çünki vaxt olub, bizim layihələrimiz olub, indi əralda media işçilərimiz olduğu üçün uşaq evlərində getmişik, uşaq evlərində uşaqlarla da, orada çalışanlar, müxtəlif situasiyalar görmüşük və mən, məsələn, həyatımda ən təsirli an, yəni uşaq evində böyüyən uşağın sənə ana deməsi, ilk dəfə gördüyü bir qadına mama deməsi olub. Və ya artıq müəyyən layihə çərçivəsində bir neçə dəfə sən gedirsən eyni yerə, səni uzaqdan görüb sən üstünə atlanmaq olub, yəni səni qucaqlamaq olub, yəni əslində sən onlar üçün yad uşaq, yad insansan. Bu mənə də, çünki yenə deyirəm, yəni mütləq deyil ki, bu sənin bioloji, belə deyək də, öz davamçın olsun. Yəni, bunu dərd etməsinlər xanımlar. Bugün gec yaşda ana olan uşaq xanımlar var, bugün tip çox inkişaf edib, 50-dən yuxarı yaşda olan. Bu sevinci yaşamaq hər bir qadının haqqıdır, mən buna qarşı deyiləm, amma bununla həyat bitir söhbəti, yəni, qəbul edə bilmirəm onu. Əsas insan özünü sevməlidir, özünə hörmət eləməlidir və özünü tanımalıdır. Yəni, bizdə çox təəssüf edirəm ki, özünü tanıma prosesi yaxşı baş vermir. Yəni, o biraz tərbiyədən mirəli gəlir, hədsiz qayğıdan, sevgidən mirəli gəlir və ya başqa tələbatlar, hansı ki, evladlara qarşı biz onu irəli sürürük, amma əslində onların özünü eşitmirik, onların o... Yəni, vaxtında bunları qaçırmamaq lazım. Bunları vaxtında onların özlərini sevməsi üçün, özlərini güvənməsi üçün
bəlkə də hansısa hadisələrdən sonra yox. Yəni hadisələr başlamamış, buna hazırlaşması üçün müəyyən valideynlərin üzərinə işlər düşür. Artıq özünü tanıdıqdan sonra düşünürəm ki, yaşamaqdır ki, yəni sən ən azından başqa insana da hörmətlə yanaşacaqsan və burada daim harmoniya içərisində olacaq. Yəni hansısa ünsiyyətlər, ailə həyatı və ya başqa dostluqlar, iş mühiti və s. Yəni İnsanlıq, hər birimiz səhvə yol verə bilərik, hər birimiz nəsə bizim üçün qəbul olunmaz bir, valideyn üçün qəbul olunmaz bir yola gedə bilər və s. Amma nə olursa olsun, valideyn hər zaman dəstəkləməlidir, hər zaman arxasında olmalıdır. Yanlış olsa belə, yəni tək buraxmaq, onu laqeyd ona yanaşmaq olmaz. Yox, olmaz. Yəni onu, məsəl üçün, özünə bunun yanlış olduğunu demək lazımdır. Amma o dəstəyi hətta bəlkə də müstəqil dövrlərində belə əsirgəmək düzgün deyil hesab edirəm. Yəni o bir mənəvi hardasa bir dəstək hiss etməlidir evlad. Model, kişi modeli bu mütləq deyil ki, ata olsun. Bu qardaş ola bilər, dayı ola bilər, əmi ola bilər, dost ola bilər, amma model mütləq olmalıdır. Yəni qadın nə qədər də kişi olmağa çalışsa, kişini əvəz eləməyə çalışsa, yəni bir yoldaş, yəni yaxın qohumlardan ola bilər və s. mütləq bu oğlanın tərbiyəsində düşünürəm ki, yəni əsl kişi kimi yetişdirmək istəyiriksə iştirak etməlidir. Uşaqları tapıb onları başqa yollarla yəni düzəltməyə çalışırsan, yəni bunu dərd etmək, bu olmadı, sabah nəsə baş verərsə, məhz bu səbəbdən baş verdi demək doğru deyil. Sadəcə həll yolunu tapmaq lazımdır. Alternativlər çoxdur. Yəni özəlliklə oğlan uşaqlarının tərbiyəsində kişinin iştirakı çox mütləqdir. Bunu mən söyləmirəm, mütəxəssislər söylür yeniyetmə dövründə. O fikirlər ancaq fikir olaraq hansısa məqam burada qalır. Yəni onlar artıq bir emosiya kimi, bir depressiya kimi, bilmirəm, onun zaman yoxdur. Yəni o qədər tempdə yaşayırıq ki, duyğuları yaşamaq lazımdır. Ağlamaq istəyirsinizsə ağlamaq lazımdır. Amma bunu belə deyək də, yəni daimi etmək, mütəmadi etmək, həyatı buna çevirmək yəni doğru deyil. Ağlamaq sadəcə daxili biraz təmizlənmək üçün, biraz rahatlamaq üçün. Yəni burada bir faciə görmürəm, normaldır. Mən əminəm ki, hətta kişinin də ürəyindən bəlkə bu nə vaxtsa keçir və bəlkə də o ağlasa daha yaxşı özünə daha yaxşılıq etmiş olar. Yəni həmişə yaxşı tərəfləri görmək lazımdır. Həmişə müqayisə eləmək lazımdır. Həmişə əminəm ki, yaxşı tərəflər pis tərəflərdən daha çoxdur. Sadəcə biz insanlar nə bilim, o hansı neqativi şişirtməyi, onu dərd etməyi, biraz özümüzü yazıq göstərməyi hardasa var bizim içimizdə. Amma doğru deyil. Yəni bu doğru yanaşma deyil yaşamaq. Yaxşı şey gör ki, yaxşı şey düşün ki, yaxşı şeyləri də görəsən. Möhkəm olun. Möhkəm olun, sevin və sevilin. Sağ olun. Xanımlar, siz də bu verilişin qəhrəmanı ola bilərsiniz. İştirak etmək üçün göstərilən nömrə və Facebook səhifəmizlə əlaqə saxlaya bilərsiniz. Almaniyada azərbaycanlı həkim kimi səs salan neçə alman qadınına ana sevinci yaşadan Lənkəranlı qızı tanıyacaqsınız. Mamam uşaqlıqda bizə deyirdi ki, mən Lənkəranda tanınıram, siz Azərbaycanda tanınasınız. Qadın üçün məkan, mühit fərq etməz. Övlad yolunda, arzu önündə heç bir sədd sayılmaz. Qızım biri 17 yaşında, biri 15 yaşında. İkisi də getdilər Amerikaya. Mənə deyilir, sizdə ürək var. İki dənə uşaq, qız uşağı. Siz necə ürək edib onları Amerikaya göndərdiniz? Xanımlar, siz də bu verilişin qəhrəmanı ola bilərsiniz. İştirak etmək üçün göstərilən nömrə və Facebook səhifəmizlə əlaqə saxlaya bilərsiniz. Xanımlar, Almaniyada çalışan və orada yetəri qədər rəğbət qazanan həkim qadın Bakıya gəldiyini eşidən kimi onunla görüşə getdim. Bu cür qadın tanınmalı və tanıdılmalı. Onun uğuru bizim uğurdur kimi qəbul olunmalıdır. Orada hər dəfə özünü azərbaycanlı kimi təqdim edən qadını biz də burada fəxrlə, alqışla təqdim etməliyik. Görüşdük, çox fərqli hisslərlə ayrıldım yanında. Yenidən anladım ki, insana öz güvəni verən uğurdur, nailiyyətlərdir. Bugün çox kəs onun yerində olmaq istər. Bu tapmacanın isə çox sadə bir açması var.
istəmək, məqsəd qoymaq və arzuya sadiq qalmaq. İstəməklə tək olurmu? Əlbəttə ki, bu yolda ona yardımcı olan başqa əsas meyarlar hansılar oldu, o bunun sirrini deyəcək. Biz Lənkəranda yaşamışıq. Valideynlərim hələ də Lənkəranda yaşayır. Lənkəranda böyümüşəm, məktəbə orada getmişəm. Sonra universitetə daxildim, tibb universitetinə. Ondan sonra, qaydandan sonra oxumağa başladım. Ailəm ilə Lənkəranda yaşayırdı. Bakıda bacımla bir yerdə. Bacam, nənəm. Nənəm bizə baxırdı. Uşaqlıqdan da nənəm baxıb bizə. O elə bizdən qalırdı. Yəni, ailə çox yönəldib bizə. Atam, anam çox yönəldib. Və yaxşıdır ki, yönəldib. Mamam uşaqlıqda bizə deyirdi ki, mən Lənkəranda tanınıram, siz Azərbaycanda tanınasınız. Yəni, bəlkə də o biraz adamı daha çox yönəltməkdən çox adama bir şey qoyur da. Yəni, məqsəd qoyurmu, deyim, yoxsa təzik, amma yaxşı mənada da. Haradasa bilirsən ki, nəsə eləməlisən də. Biz məktəbi qutarandan sonra bir illik Amerikaya getmişdik. O mübadilə proqramı məzlində. O elə bil həmin vaxtdan sonra özümü daha yaxşı tanımışam, özümü kəşf etmişəm. Mən elə gəlir ki, bir qadınla olan şeylər deyil bunlar. Yəni yaxşı qadın özü yaxşı qadın inkişafı üçün mümkün şərait lazımdır. Təkcə cəmiyyətdə qadınların rolu böyükdür və onlar əvəz olunmazdı. Ümumiyyətlə kişi də əvəz olunmazdı, qadın da əvəz olunmazdı. Amma yəni bir cəmiyyət təkcə qadınla qurulan bir şey deyil. Qadın da olmalıdır, kişi də olmalıdır. Üstəlik, onların müştərək həm də bir-birini dəstəkləmələri lazımdır. Yəni, qadın üçün də, yaxşı qadının inkişafı üçün də mümkün şərait lazımdır. Yəni, hər kəs hər yerdən ona maneələr yaratsın. Yəni, qarşısına nəsə sədd qoyulsun və elə olan şey deyil. Ona görə, mənim bəxtim onda şəxsən gətirib ki, mənim ailəmdə buna meyilli olub, yəni inkişafa və yaxud da nə bilim, xaricə getməkdə bir problem yaratmayıblar. Elə anam da, atam da, amma özümüz də bilirik ki, bizim cəmiyyətdə də yəni, məlum məsələdir ki, ana nə qədər çırpınsın ki, qızım getsin, xaricə oxusun və yaxud da nə, ata qoymursa olan şey deyil. Ona görə elə qadın-qadın, qadının var, amma hər kəs öz yerini bilməlidir və öz yerində də özünü lazım olduğu qədər, lazım olan şəkildə göstərməlidir. Mənim şəxsən fikrim budur. Bunlar hamısı da yəni, zəncir şəklində bir-biri ilə bağlı olan şeylərdir. Yəni, bir halqa şəklindədir. Yəni, mən super qadın olum, tək başına, amma heç bir şey eləyə bilmərəm. Almaniya birinci il getdiyimdə heç fikirləşməzdim ki, orada qalmaq istəyərəm və yaxud da burada yaşamaq istəyərəm. Amma bəzən adam təsəvvür eləmədiyi şəkildə alınır. Yəni ki, o dillərə ağlama gəlmədiyim başıma gəldi. Yaxşı mənədir bu mənim hər halda başıma gəldi. Yəni ki, heç vaxt təsəvvür eləməzdim ki, uşaq olanda və yaxud da nə Almaniyaya gedərəm və yaxud da Amerikaya gedərəm. Çünki onlar əl çatmaz bir şeylər etdi. Amma ona inanıram ki, insan bir şeyi istəyəndə və yaxud da qarşısına məqsəd qoyanda Paulo Coelho-nun sözü var, deyir ki, insan bir şey çox istəyəndə bütün bəşəriyyət də onun həyata keçməsi üçün nəsə göstərir də, nəsə can atır. Bəlkə də bu söz həqiqətdir, bəlkə də cəfəngiyyatdır, amma buna inanmaq lazımdır. İnanırsan və ona görə nələrsə eləyirsən və inanıram ki, sən ürəkdə nəyə getən bir şey istəyəndə alınır. Yəni, ən azından buna cəhd göstərəndə, yəni, oturub gözləməklə olmur. Alman dili öyrənmə özü mən üçün bir tamam ayrı bir şaxə idi də. Yəni, alman dili öyrənmək də heç vaxt alıma gəlməzdi. Onu da deyim ki, bunu da mən bir qərib Azərin verilişindən. Bu da mən üçün nə yalan deyim, həmin verilişə baxdım, Avstriyada çəkmişdi o. Deyir ki, Avstriyada tələbələr ünsiyyət saxlamışam, onlar deyilə burada təhsil pulsuzdur filan. O mən üçün stimul oldu ki, mən alman dili öyrənim. Yəni, alman dili öyrənməyə başlayım ümumiyyətlə. Elə başladım alman dili öyrənməyə və sonra ardı özü gəldi. Yəni istəyirsən get-gedə tədricən alınır. Elə amma alman xəstəxanasında işləmək çətinliyi o idi ki, yəni bir mühitdən başqa iş başqa tərzdə də olar da. İşin axarı, ümumiyyətlə gedişatı, gördüyü işlər, məsuliyyətlər tamam başqadır. Amma kollektiv olaraq
çətin olmadı. Çünki onlar bilirlər ki, kimisə işə başlaması üçün birinci ona göstərilməlidir. Bir dəfə, iki dəfə göstərilir. Sonra o adam eləyən yəni işə başlamaq prosedurası budur. Yəni heç vaxt sənə biri atıb ki, başla indi işlə. Yəni əvvəl sənə göstərirlər və əmin olduqdan sonra sən işi yerinə yetirə bilirsən. Ondan sonra sərbəst şəkildə. Ona görə o baxımdan çətin olmadı. Mənim sözüm odur ki, fikirləşirəm ki, heç kəs, yəni ağlı başında olan yetkin insan, heç kəs özünü, yəni kimsə nəsə deyər, belə fikirləşərlər, o özün sürü psixologiyasından ayrı tutmağa çalışsın və nəyin düzgün, nəyin düzgün olmadığını özü qərar verməyə çalışsın. Bu, mən üçün fikirləşirəm ki, ən əsası budur. Bizdə bizim insanlar çox meyillidir yeri-yersiz məsləhət verməyə. Yəni, soruşulmadan məsləhətlər verməyə çox meyillidirlər. Ona görə özünə inamı olan qadın və fikirləşə bilən ki, nəyisə öhdəsindən gələr və düzgün fikirləşdiyin eləməlidir. Və özün elə deyərlər, elə fikirləşərlər, elə, yəni bunlardan mən o qədər, məncə o qədər əhəmiyyət verməməlidir. Hər kəs öz qarşısına qoyduğu məqsədi, məqsədə çatmaq üçün əlindən gələnin ən yaxşısını eləməlidir. Kanar demişkən, Allah qapını bağlayanda pəncərəni açır. Yəni, digər tərəfdə mütləq nəsə çıxış yolu olacaq. Ona görə belə şeylərdən özlərin bunların təsirinin altına düşməsinlər, bədbinləşməsinlər. Mütləq bir çıxış yolu olacaq. Ona görə və hər hansı bir maniyanın çıxması onların istəklərindən döndərməsin. Hər bir günün qədrini bilmək lazımdır və fikirləşmək lazımdır deyil ki, yəni bəzən insanlar elə yaşayırlar ki, biz həmişə varıq, həmişə olacaq. Yəni amma insan başsa başına gələcək, nə başına gələcək bilmir. Ona görə hər günü də elə yaşamaq lazımdır. Sonra nələr üçünsə gec olmasın. Həqiqətən indiki olduğum yeri yəqin uşaqlıqda kimsə mənə haçasa belə desəydi, yəqin heç inandırıcı gəlməzdi mənə. Müsahibimin işlətdiyi cümlə var idi ki, onu unutmadım. Mənim də qəhrəmanım anamdır. İstəklərimə yox deməyən ana. Mən burada, sizsə uzaqlarda tanınacaqsınız, deyən ana. Bu cümlənin izinə düşdüm və bu söz məni düz Lənkərana apardı. Lənkərana çatanda başa düşdüm ki, qəhrəmanımın anası da burada qəhrəmanmış. Hamı tərəfindən yaxşı həkim kimi tanınan qadının arzusuymuş az öncə tanıtdığım övlad. Qadın evində iki həkim yetişdirmiş. Lənkəranda da özü neçə qadına sevinc vermiş. Demək, xeyirli övladın arxasında güclü ana dayanırmış. Deyir, həyat bir dəryadır, qərq olur, üzməyi bacarmayanlar. Mənim fikrimcə, yəni həyatda insan dünyaya gəlibsə, ona ağlı varsa, düzgün bir məqsədi varsa, o məqsədə doğru zəhmət çəkməlidir, çalışmalıdır və getməlidir. Bunu həmişə mənim həyat devizim olub, yəni başa düşdüyümdən. Mən çox sadə bir ailədə böyümüşəm. Yəni, atam müəllim idi, ancaq sadəcə olaraq ağır xəstəliyi ona imkan vermirdi işləməyə. Anam 5 uşağı saxlamaya məcbur idi. Mən özüm ailənin birinci uşağı olmuşam. Demək olar ki, məktəbə gedəndə, məktəbdə çox yaxşı oxumuşam. Amma tək dərslərimi oxumaqla kifayətlənməmişəm. Yəni, ictimai işlərdə çalışırdım. İdman yarışlarına gedirdim, öz fəaliyyət dərnəyində iştirak edirdim, müxtəlif olimpiyadalarda iştirak edirdim, çox çalışqan idim. Yəni, biz ailədə zəngin deyildik. Amma mən heç vaxt fikirləşməmişəm ki, biz o vaxt kasıb olmuşuq. Çünki bizim daxilimizdə elə bir zənginlik var idi ki, biz elə şeyləri fikirləşmirdik. Sadəcə məktəbli forması ilə ağ varətnik geyirdik, məktəbli forması ilə özümüzü çox xoşbəxt hiss edirdik. Mən çox kitab oxuyurdum, laf uşaqlıqdan, məktəbdə, şəhər kitabxanasında elə kitablar yox idi ki, mən oxumayım. Amma orta məktəbi bitirəndə özüm belə qərara gəldim ki, mən işləyim, anama kömək edeyim, təhsilimi davam etdirməyim. Amma anam mənə dedi, nəyin bahasına olursa olsun, sən oxumalısan. Sən heç fikirləşmə, nə uşaqları, nə imkansızlığı, oxumalısan, qutardı, getdi. Ali məktəbə daxil oldum, tibin üstünə. İnanın, gecə, gündüz, yəni o iki ili mən xəstəxanalarda demək olar gecələyirdim.
Fikirləşirdim ki, artıq mən bu sənəti seçmişəmsə, mən buna yiyələnməliyəm. Ən təcrübəli həkimlərlə gecə-gündüz çalışırdım ki, nəsə öyrənim, gedim öz doğma rayonumuza. Çalışdım, gəldim Lənkərana, təyinatım üzrə işlədim. Sonra ailə qurdum, iki qızımız oldu. Bəxtimdən qarşıma məni anlayan, başa düşən, yəni ziyalı, mədəni bir insan oldu mənim həyat yoldaşım. Demək olar ki, işimdə də gecə-gündüz çalışırdım. Yenə də arxamda anam qalmışdı. Uşaqlarımı, ailəmin bütün evdəki problemlərinə o mənə yardım edirdi. Mən də gecə-gündüz işləyirdim. Düzün sözü, az müddət içərisində tanındım. Elə oldu ki, 92-93-cü illərdə ki, Azərbaycanda o Rus ordusunu xaric etdilər, məni hospitala dəvət elədi. Mən də düzü tərəddüd eləmədən fikirləşdim ki, vətənin bu günündə lazım idi biz. Mən yox, o yox, bəs kim? Mən qərara gəldim ki, gedib hospitalda işləməliyim. Həmin vaxtı mənim həyat yoldaşım cəbhədə idi. Elə olurdu ki, bizə avtobusla, təcili yardım maşınları ilə yaralıları gətirirdilər. Çövbədə, hətta koridorda, yemək otaqlarında biz onlara yardım göstərirdik. Mən demək olar ki, hər maşının içərisində öz həyat yoldaşımı axtarırdım. Dedim, yəqin o da bunların içində olacaq. Şükür Allaha, o da sağ-salamat cəbhədən gəldi. Bir müddət hospitalda işlədim. Sonra bizə artıq atəşkəs elan olunandan sonra hospital öz adi işinə davam elədi. Biz orada da belə bir qanun çıxdı ki, mülki xəstələri də qəbul edirdi. Mən onlara ginekoloji xidmət, doğum xidməti göstərirdim. Orada müəyyən vəsait əldə olunurdu. Həmin vəsaiti də biz hospitalın fonduna köçürdürdük. Həmin vəsaitlə təsəvvürün o vaxt işığı yox, qaz yox, odun lazım olur, nə bilim, neft lazım olur, lampaları yandırmağa, dərman təchizatı çox çətin idi, yemək təchizatı çox çətin idi. Çalışırdı ki, öz əməyimizdə biz də hospitala müəyyən qədər xeyir verə bilək. Sonra müəyyən vaxtdan sonra mən təxris olundum. Demək olar, ancaq bu uğurun dalında bir dənə iş var idi ki, mən gecə-gündüz işləyirdim. Elə vaxt olurdu ki, mən 3 gün yatmırdım. Bilirsiniz, xəstələr insana inananda, özü də rayon yerində. Elə vaxt olur, 6-yacan xəstələri qəbul edirdim, yola salırdım. Ancaq bilmirdim ki, mən bu axşam yata biləcəyim ya yox, mən yemək yiyəcəyim ya yox. Yəni, qapını döyürlər, səndən yardım istəyirlər. Mən çox gərgin iş rejimində işləyirdim. Hətta elə oldu ki, mənim bacım qızının toyu idi. Mən toya getdim, geyindim, keçindim, oturdum toyda. Toy başlayanda məni çıxartdılar toydan, bir də qaydamda gördüm, üzrə toy dağılışıb. Öz qızımın toyunda isə məni gəlib deyirlər, mütləq sən gəlib bu xəstəni qəbul edib, onun doğuşunu idarə eləməlisən. Ona görə bu mövqəyə gəlib çıxa bilmişəm ki, mənim çox zəhmətkeş anam olub. O həmişə mənim arxamda durub ki, sən oxumalısan, sən işləməlisən, bu cür o mənə yardım etməsəydi. Və ya məni başa düşən həyat yoldaşım olmasaydı, mən yəqin ki, bu qədər uğur qazana bilməzdim. Elə oldu ki, mən uşaqlarımı da elə zəhmətə çalışdım ki, onlar da zəhmətkeş olsun. Mən elə fikirləşirdim ki, mənim qızlarım yəqin həkim olmazlar. Çünki onlar məni evdə çox az görürdülər. Elə vaxt olurdu, gecə dururam işə getməyə, durub deyirlər, ana, tez qayıdacaqsan. Yəni, mən deyirəm, gedin, yatın, sizin mənlə nə işiniz var, qayıdacaqam, narahat olmayın. Mənim o xəstələrlə keçirdiyim o istirabları görürdülər, məsələn, telefonla danışanda, ya nəsə, mən fikirləşirdim, onlar həkim olmazlar. Amma onlar nəsə bu sənəti sevdilər. Yəni, orta məktəbi bitirəndə biz onlarla danışanda ki, hansı ixtisası seçmək istəyirsiniz, onlar istədilər, biz həkim olmaq istəyirik. Elə ikisi də ginekoloq olmaq istədi ki, dedi, ana, bu sənətdə nəsə bir məntiq var, bu sənəti öyrənmək lazımdır. Mən də dedim, yaxşı, onda gedin, həkim olun. Mənim, deməli, qızım biri 17 yaşında, biri 15 yaşında, ikisi də getdilər Amerikaya. Orada təhsillərini davam elətdilər. Deməli, orada xüsusi kurslar var idi. O kursları keçdilər, bunlar imtihan verdilər. İkisi də o imtihandan keçdi. Deyim ki, imtihanı da sonda Amerikanlar gəlib götürürdülər. Yəni, o müsabiqədən keçməmək olmazdı. Yəni, keçməli idilər, getməli. Elə oldu, ikisi də getdilər onlar Amerikaya bir ilin içərisində. Hətta bizim yaxın adamlarımız mənə deyilir, sizdə ürək var, iki dənə uşaq, qız uşağı. Siz necə ürək eləyib onları Amerikaya göndərdiniz? Biz dedik, axı bir vaxt biz həyatda olmayanda bizim qızlarımız nə edəcəklər? Qoy onlar bu həyatın asanın da, çətinin də görsünlər. Biz də onlara inkişaf eləmək üçün müəyyən istiqamət verməliyik, kömək eləməliyik.
Bunlar Amerikadan gələndən sonra ikisi də təhsilini TİB Universitetində davam etdirdilər. Sonra elə oldu ki, mənim qızım Jalə dedi, ana, mən xaricdə oxumaq istəyirəm. Çünki o, ingilis dilini yaxşı bilirdi. İkisi də ingilis dilini bilirdi. Mən orada oxumaq istəyirəm. Düzün sözü, biraz Amerika təzədən uzaq, belə biraz ürəklənmədim, ürəklənmədi. Dedim, yaxında olsa Avropa ölkələrində icazə verərik sənə, gedib orada oxuyarsan. Sonra elə oldu ki, bu, alman dilini öyrənməyə başladı. İnanın ki, elə vaxt olurdu ki, mən ona pul verirdim, deyirdim ki, bunu özüncü kurtqa alarsan. O, bahalı kurtqa almırdı, gedirdi, ucuzlu kurtqa alırdı. Ancaq alman dilini öyrənməyə çalışdı, o da imtihan verdi. Sonra elə oldu ki, tibin üstünü qutardıqdan sonra getdi Almaniyaya. Almaniyada orada ən güclü bir universitet klinika var idi. Həmin klinikada təcrübə keçdi, diplomun təsdiq elətdirdi, imtihan verdi, diplomun təsdiq elətdirdi. Sonra da orada özünə iş tapdı, işə qabul etdilər, işlədi. İndi hal-hazırda rezidenturanı bitirmək üzrədir. Yəni, işindən də çox razıdır. Bir qızı var. Qızı da çox gözəl bir baladır. Elə bir, öbürsü qızımın isə kiçik qızım, o da ginekoloqdur. Onun da iki övladı var, bir qızı, bir oğlu var. Mənə desələr, sənin ən xoşbəxt anların hansı anlardır? Mən deyərəm ki, xəstələr mənə zəng vurub deyəndə ki, doktor, çox sağ ol. Və ya gəlib deyəndə ki, çox sağ ol. Sən, bu uşaq sənin sayəndə sağlam dünyaya gəlib. Mən onda çox xoşbəxt oluram, inanın. Həmin günü mənim uçmağa qanadım olmur. İndi biz çox vaxt elə olur ki, qızlarımla biz Skype-da danışırıq. Mən öz təcrübəmlə, onlar öz təcrübələrindən, gördüklərindən, oxuduqlarından, eşitdiklərindən daim fikir mübadiləsi edirik. Bəzən bir mübahisə də edirik, bir-birimizi başa düşməyədə mübahisə də olur. Yəni, bu sənətimlə mən özümü çox şanslı hiss edirəm. Nə qədər çətinliklər olsa da, mən fikirləşirəm, nə yaxşı ki, mənim belə bir sənətim olub ki, mən bu sənətimlə İnsanlara sevinç bəxş edə bilirəm. Qıza təhsil vermək lazımdır, qıza sənəd vermək lazımdır. Hökuman deyil, ali təhsilli olsun, sənəti olsun, özünə güvənsin. Bir də istəyərdim ki, analar uşaqlarına bir zərgər dəqiqliyi ilə yanaşsınlar uşağın tərbiyəsinə, uşağın inkişafına. Yəni, bəzən görürsən, bir ana gəlir mənim yanıma uşağı ilə, soruşuram ki, Uşağın necə oxuyur? Heç, avaranın biridir, heç oxumayın arası yoxdur, oxumur. Fikirləşirəm, bu ana necə bunu sakit deyə bilir? Bu, sənin bir nömrəli problemin olmalıdır ki, sənin uşağın niyə oxumur? Sən ona elə yönətməlisən ki, onun inkişafına elə kömək eləməlisən ki, bu uşaq gələcəkdə öz yerini tuta bilsin. Ona görə də mən analara birinci cansağlığı arzulayıram. İkincisi arzulayıram ki, övlad tərbiyəsinə çox əhəmiyyət versinlər. Çalışsınlar ki, övladlar istəyir qız, istəyir oğlan, özünə güvənən olsun, ayaq üstə duran olsun, mərhəmətli olsunlar, düzgün tərbiyə olunsunlar. Hanımlar, həyatda nə olursa olsun, özümüzü unutmayacaq. Özümüzlə bağlı hər marağı gözdən qaçırmamaq lazım. Video blogger Səma Əbiyevanın təqdimatında bir çox yeniliklərə öyrənmiş olacaqsınız. Salam əziz xanımlar, mən bugün sizə qısa saçlardan hörüt formalaşdırmağın üsulunu danışacağım. Əgər sizə maraqlıdırsa, sizin də qısa saçlarınız varsa və siz düşünürsünüzsə ki, qısa saçlarla yalnız düzləşdirməkdən başqa heç bir şey etmək olmaz, bu video məhz sizinlikdir. Bu hörgünü formalaşdırmaq üçün saçımızı əvvəlcə bir istiqamətdə tağa ayırmalıyıq. Bu sizin üçün ən uğurlu, yəni ən yaxşı göründüyünüz istiqamət ola bilər. Yəni ya sağdan sola ayırmaq ya da soldan sağa ayırmaq sizə necə yaraşırsa, o istiqamətdə saçınızı ayırmalısınız. Beləcə də mən saçımı bir istiqamətdə ayırıb hörgüyə başlayıram. Və saçın ön hissəsindən bir hissə götürərək hörgünü formalaşdırmağa başlayıram. Amma hörgü adətən
formalaşdırdığımız, hördüyümüz hörgüdən fərqli olaraq arxadan önə doğru yox, öndən arxaya doğru formalaşacaq. Əksində mən bu hörgünü videolarımın birində sizə təqdim etmişəm, amma yenə də daha aydın olsun deyə izah edəcəm. Hörgünü formalaşdırarkən birinci ilməni hörürük, yəni öndən arxaya doğru hörüyü aparırıq. Daha sonra adi fransız hörgüsündəki kimi hər ilməni formalaşdırarkən saçın qalan hissəsindən yavaş-yavaş hörüyə yeni saçlar, yeni hissələr artırırıq hər ilməyə. Baxın, bu ilmə hörüyün öz ilməsidir. Biz bunu formalaşdırarkən, yəni hörüb arxaya apararkən, ora saçımızdan bir hissə götürüb əlavə edirik. Sonra həmin ilməni hörürük. Sıra gəlir digər hörüyə. Görürsünüz, nazik qalıb bu hörük, azdır. O ilməni apararkən arxaya, yəni hörük kimi formalaşdırarkən, ora müəyyən qədər saç əlavə edirik. Saçı əlavə edirib, arxaya doğru ilməni aparırıq. Beləcə, hörüyümüz, üzümüz boyu, üzümüzün ətrafında formalaşmağa başlayır. Yenə də fransız hörgüsündə olduğu kimi təkrar edirəm, saçımızın çalışmaq lazımdır ki, başımızın bu hissəsində olan saçlarımız bütünlüklə hörgüyə yavaş-yavaş qatılsın. Hissə-hissə səliqə ilə qatılsın. Saçımızın qalan hissəsindən bir miqdar götürüb ilməyə əlavə edirik. İlməni arxaya aparırıq. Yenə də bu hissəni arxaya apararkən müəyyən qədər saçımızdan götürüb həmin ilməyə qatırıq və ilməni aşağı aparırıq. Sonra yenə bax bu ilməni arxaya apararkən elə-belə aparmırıq. Hər dəfə aparanda müəyyən qədər saçımızın qalan hissəsindən ora saç əlavə edib qalınlaşdırıb hörgünü davam etdiririk. Beləcə, hörüyün qalan hissəsini də saçdan qataraq, hörüyə əlavə edərək, hörüyü tamamlayırıq. Hörgünün qalan hissəsinin ucunu açılmasın deyə bir balaca rezinlə bənd edə bilərsiniz. Əsas məqsəd odur ki, hörgü formalaşarkən üzünüzə daha yaxın bir yerdə gəlsin. Hörgümüz də tərs hörgü olduğuna görə, tərsinə formalaşdırdığımıza görə, sanki saçımızın, başımızın bu hissəsində aydın şəkildə hörgünün olduğu görsənir. Daha sonra saçımızdan hər ilməsini, daha doğrusu hörgünün hər ilməsini əlimizlə müəyyən qədər boşaltmağa çalışırıq. Belə boşaltdıqda hörgümüzün ilmələri daha iri forma alır, daha iriləşir, daha qabarıq olur. Saçımızın bu hissəsi isə, yəni qalan ikinci tərəfini isə hörmürük, sadəcə adi bir formada geri çevirməklə, əlimizlə istiqamətləndirməklə bururuq. Saçın arxasını isə, yəni bir tərəfi hörgüsüz olan, digəri isə hörüklü olan hissələri sadəcə birləşdirib balaca bir saç bəndi ilə bağlaya bilərsiniz. Ola bilər ki, saçlarınızın bütün hissəsini içəri tərəf fırladıb saç sancaqları ilə bağlayıb bərkidə bilərsiniz. Əgər saçlarınız sizə baxmayandısa, sadəcə bu cür saç bənd ediciləri ilə saçlarınızı toparlaya bilərsiniz bir yerə. Saçımız formalaşdıqdan sonra, yəni hörgünü bitirdikdən sonra bir tərəfini isə adi formada içəri fırladaraq arxaya meyilləndirdikdən sonra saçımız demək olar ki, hazırdır. Ancaq bir nüans qalıb, saçımızın bu hissələrindən xırda saçlar çıxardırıq, yəni ümumi hörgüdən. Bunu etməmək də olar, amma arzu edənlər bu cür saçlarına bir qədər təbiilik qata bilərlər. Ümid edirəm ki, ad günlərinə, qonaqlıqlara və yaxud da elə adi gəzintiyə gedərkən qısa saçlarınızdan formalaşdıra biləcəyiniz bu saç hörgüsü sizin işinizə yarayacaq. Unutmayın, bu hörgünün yaxşı alınması üçün saçlar düz yox, bir qədər dalğalı formada olmalıdır. Və ən əsası, bir qədər natəmiz, yəni o qədər də təmiz olmayan saçlarla daha yaxşı hörü əldə etmək olur. Çünki hamımız yaxşı bilirik ki, təmiz yuyulmuş saçlar o qədər də sözə baxan olmurlar. Sağ olun, gələn gözəllik videolarımızda görüşənə qədər. Xanımlar, bəzən çoxumuzun məsləhətə, hətta təsəlliyə belə ehtiyacımız olur. Bütün bunları nəzərə alaqdan,
Hər dəfə psixoloqumuz Könül Cəfərova sizin üçün danışır. Zərif nüans deyib keçməyin. Stresi özünüzdən necə yox edəcəksiniz, bunun yollarını öyrənəcəksiniz. Stres günümüzün ən çəkilməz bəlalarından biridir. Əslində, hər birimiz gündəlik həyatımızda streslə qarşılaşırıq. Sadəcə, stres bizim qaçılmaz bir həyat tərzimizə çevrilib. Sadəcə olaraq stresi, problemi, gərginliyi problem kimi qəbullanmaqdan daha çox, sadəcə baş verən bir hadisə kimi, situasiya kimi qəbullanıb ötüşmək lazımdır. Əslində, stres yaradan, stresin hansı faktorlarla biz müşahidə edə bilərik ki, həyatımızda stres var. Məsəl üçün, birdən-birə yuxunun pozulması, daha çox yeməyə meyillilik və yaxud da ki, birbaşa olaraq yeməkdən imtina etmə, damarların darılması, başda, beyində ağrıların müşahidə olunması, əhval-ruhiyyənin düşkünlüyü, bu kimi bir çox faktorlar insanda stres vəziyyətinin olmasına gətirib çıxardır. İnsan həyatına heç bir xəstəlik ziyan vura bilməz. Bu stres, posttravmatik stres, hər hansı bir neqativ düşüncələrin insan belə deyək, beynində yer alması kimi faktorlar özünü göstərir bu məqamda. Sadəcə bugün biz sizlə danışmaq istədiyimiz məqam stresdən qurtulmanın yolları, stresi aşmanın yolları olacaq. Əslində biz necə eləyə bilərik ki, stresdən uzaq qalaq, stresi özümüzdən uzaq tutaq. Bir mənalı şəkildə biz qəbul etdik ki, insanın özündən asılıdır. Hər hansı bir ətraf mühitimizdə hadisə baş verirsə versin, hər hansı bir situasiyanın şahidi oluruqsa olaq, bir mənalı şəkildə insan həyatı ilə barışıq şəkildə olmalıdır. Problem varsa bu problemi çözmək biz insanların həyata gəlmə missiyasını belə deyək ki, təvəqqə edir, yəni yol göstəricisidir. Problemi özümüz üçün problem şəklində qavramayacaq, özümüzü başqaları ilə müqayisə etməyəcək, hal-hazırda ki durumumuzla, hal-hazırdakı məqamımıza şükür etməyi bacaracaq. Məsələn, biz 3 günlük dünya deyirik, 3 günlük dünyada dünən bizim üçün bitdi, bitmiş kimi qavrayırıq. Sabaha isə ümidsiz yanaşırıq, ola bilər də, ola bilməz. Amma bugünkü dediyimiz faktor var, bugünü doya-doya yaşamalıdır insan. Və doya-doya yaşadığı məqamda çox düşünmək, ifrat dərəcədə hansısa bir prosesin baş verəcəyi məqama, nələrinsə olacağı məqamı beynində daim analiz etmək insanda bir mənalı şəkildə stresi yaradan səbəblərdən biridir. Həyatımızda baş verən hər bir məqamı zamana buraxmaq lazımdır. Problem varsa, bunun üçün problemin həlli yolları da var. Bir mənalı şəkildə problemin həlli yolu varsa, artıq bunun üçün gərginlik keçirtməyə dəyməz. Çünki biz problemin həlli yolu olduğunu dərk edib və bilirik. Və bir də problemin həlli yolu yoxdur. Problemin həlli yolu yoxdursa, o problemi sadəcə qolumuza yük etməyəcəyik. Sadəcə buraxacaq həyatın axınına. Özünüzü başqaları ilə müqayisə etməyin, əzizlərimiz. Özünüzü başqaları ilə tarazlamağa çalışmayın. Hər bir insan bu dünyaya individual olaraq gəlir və individual olaraq yaşam tərzi var. Və bu yaşam tərzində təbii ki, kiminsə problemləri, kiminsə yumuşaq görünə bilər. Kiminsə yumuşaq görünən problem digəri üçün dağ boyda problemdir. Yəni, biz bir mənalı şəkildə bu faktoru özümüz üçün böyüdürük. Mənim problemim mənim üçün dağ kimi görünə bilər. Kimsə mənim problemimə adi baxır. Biz özümüz öz problemimizə adi baxmağı bacaracaq. Ən vacib olan məqam isə əziz dəyərli insanlarımız, xanımlarımız, bizim dəyərlilərimiz monoton həyat tərzindən qaçacaq. Özümüz üçün həyatda müəyyən maraqlar tapacaq. İdmanla məşğul olacaq. Mütəmadi masajla məşğul olunacaq. Çünki hər birisi ayrı-ayrılıqda gərginliyi aradan qaldırır. Və gülümsəməyi bacaracaq, həyata gülümsəməyi bacaracaq, həyatı sevməyi bacaracaq. Hər birimizin çatışmayan cəhətləri var. İnsan evladı varsa, təbii ki, orada səhvlər var, düz olmayan gerçəklikler var. Və bunları biz özümüz bilərəkdən başqalarına verməyək. İnanın mənə ki, gülümsəmək stresi atmağın ən gözəl yollarından biridir. Bacarın ətrafa gülümsəyin. Bir haldakı bizim gülümsəməyimizlə kimlərsə xoşbəxt olursa,
Niyə bunları insanlardan əsirgəyək? Əsla və əsla yaşamınızı başqaları ilə qiyaslamayın, müqayisə etməyin. Başqalarının da həyat tərzini mühakimə etməyin, başqalarının da həyat tərzinə müdaxilə etməyin. Çünki biz insan olaraq başqa insanın hansı vəziyyətdə nələr yaşadığının fərqində deyilik. O addımı nə üçün attığının fərqində deyilik və onlar da bizim nə yaşadığımızın fərqində deyil. Çalışın, bacarın həyatınızın rejissoru özünüz olasınız. Həyatınızın rejissoru özünüz olduğunuz halda oynadığınız rolların belə effekti olacaq. Ana rolumuz var, həyat yoldaşı rolumuz var, psixoloq rolumuz var, aparıcı rolumuz var. Bacaraq ki, üzərimizə düşən o məsuliyyətli rolları çox gözəl oynayaq ki, qarşı tərəf ən azından bizim varlığımızdan xoşbəxt olmağı bacarsın. Mən hər ananın güclü və sağlam olmasını istəyirəm. Bir ananın narahatçılığı, bir uşağın narahatçılığı deməkdir. Bir ananın yoxluğu, evin, uşaqların pərakəndəliyi deməkdir. Otur gözünüzdən müğayət olun. Güclü olun. Keçməyən istək və arzularınız üçün peşman olmayın. Bütün o arzularınızı uşaqlarınıza yönəldin. O zaman siz xoşbəxt olacaqsınız. Əsas odur, özünüzü unutmayın. Özünüzü sevin və dəyər verin. Görüşərik. Zamana ümid. Sevgilim sən.